Bakıda keçiriləcək Formula 1 yarışları ilə əlaqədar Dövlət Su Ehtiyatları Agentliyinin İri Şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətində xüsusi komissiya yaradılıb. Komissiyanın təşkil etdiyi növbəti təlim məşq Səbail rayonunda keçirilib. İştirakçılara görülən işlər, mövcud vəziyyət, fəaliyyət planının icrası ilə bağlı məlumat verilib. Bildirilib ki, təlim məşq toplantısı yarışların keçirildiyi ərəfədə qüsursuz işləməyə imkan verəcək. Bugünkü təlim məşq tədbiri çox yüksək səviyyədə keçirilmişdir. Həm işçilərin tədbirə hazırlığı, həm maşın mexanizmlər, həm də lazım olan avadanlıq və mal materialların hamısı, yəni yüksək səviyyədə hazırlığı olmuşdur.